Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyətinin Elmlər Akademiyası stansiyasının əsas çıxışı bağlanıb. Bu barədə açıqlamasında Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov deyib. Qurumun rəsmisi bildirib ki, stansiyanın əsas çıxışının bağlanmasına səbəb güclü küləklə bağlıdır. İki gündür ki, Bakıda güclü şimal küləyi hökm sürür. Güclü külək stansiyanın giriş və çıxışlarında təhlükə yaradır. Sərnişinlərin təhlükəsizliyini təmin etmək üçün bu günlərdə sərnişinlərin az olmasını nəzərə alaraq stansiyanın əsas çıxışı bağlanıb. Hazırda giriş və çıxış stansiyanın əsas girişi ilə həyata keçirilir. Bəxtiyar Məmmədovun sözlərinə görə proses nəzarətdədir. Əgər sərnişin sıxlığı müşahidə olunarsa, əsas çıxış açılacaq. Təhsil müəssisələrində tədris prosesi dayandırıldığından hələ ki sərnişin sıxlığı yoxdur. 1990-cı ilin 20 yanvarında Azərbaycanda qanlı cinayət törədənlər mütləq cəzalandırılmalıdır. Bunu Gürcü politoloq Tengiz Xilava jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, 20 yanvar hadisəsi Azərbaycan xalqına dost və qardaş xalqlar üçün də faciəvi tarixdir. Gürcüstan və Azərbaycan xalqları müstəqillik uğrunda mübarizə yolunda oxşar taleyələr yaşayıblar. Gürcüstanda da 1989-cu ilin aprelin 9-unda eyni qanlı hadisə törədildi. Xatırlayıram ki, Tbilisidə baş verən faciədən sonra Azərbaycandan nümayəndə heyəti Gürcüstana gələrək Gürcü xalqına dəstəyini ifadə etdi. Xilava qeyd edib ki, Bakıda 20 yanvar faciəsi baş verəndən sonra Gürcüstan da dost Azərbaycan xalqına dəstək bildirib. O zaman mən Gürcüstanda deyildim, lakin bir çox dostlarım və tanışlarım Azərbaycan xalqına dəstək vermək üçün Bakıya getmişdilər. Şəhidlərin doğmaları və yaxınlarına başsağlığı verirəm. 20 yanvar faciəsi Azərbaycan xalqının yaddaşından heç vaxt silinməyəcək. Qeyd edək ki, bugün Azərbaycanın Milli Parlament kitabxanasında 20 yanvar faciəsinin 29-cu il dönümünə həsr olunmuş fotosərgi keçirilib. Eyni zamanda Azərbaycanın Misirdəki səfirliyində də 20 yanvar şəhidlərinin xatirəsinə həsr olunmuş anım mərasimi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində rüşvət almaqda təqsirləndirilən Xətai rayon Mənzil Kommunal Təsərrüfat Birliyinin keçmiş rəis müavini Xalid Məmmədovun məhkəməsi keçirilib. Hakim Mahmud Ağalarovun icraatında olan prosesdə İltəvə Rufullayev ifadə verərək deyib ki, Xətai rayonunda çay evi tikmək üçün Məmmədovun yanına gedib. Xalid məndən əvvəlcə 100 min, sonra 90 min, daha sonra da 60 min manat pul istədi. Nəhayət, tikinti aparmaq üçün 40 minə razılaşdıq. Xalid Qaçay Əzizli ilə telefonda danışıb. Məni onun yanına göndərdi. Qaçay torpağa eskiz layihə çəkib verdi. Tikinti işlərinə başlayan kimi Bakı Şəhər İcra Hakimiyyətinin Nail adlı əməkdaşı ilə Fövqəladə Hallar Nazirliyinin Babək adlı əməkdaşı gəlib işi dayandırdılar. Sonra Xalid dedi ki, 5000 manat da versəm Fövqəladə Hallar Nazirliyinin əməkdaşı ilə söhbəti həll edəcək. Mən də 5000 manatı Xalidin sürücüsünə verdim. Sonradan iş yenidən dayandırıldı və aldadıldığımı bildim. Xalid Məmmədov Elsəvər Rufullayevdən 40 min manat pul almadığını söyləyib. Məhkəmədə elan olunub ki, torpağın sənədində Bakı Şəhər İcra Hakimiyyətinin keçmiş başçısı, mərhum Rafael Allahverdiyevin saxta imzası olub. Cinayət işində adı keçən Elsəvər Rufullayev, İlham Məlikov, Oruç Rusayev və Bakı Şəhər İcra Hakimiyyətinin Nail adlı əməkdaşı barəsində cinayət işi başlanılıb. Ayrıca icraat ayrılıb və hazırda Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində araşdırılır. Proses yanvarın 18-nə dək davam etdiriləcək. İttihama görə o, Xətai rayonunda bir sıra qanunsuz tikililərlə bağlı rüşvət almağa görə həbs edilib. Xatırladaq ki, Xalid Məmmədov Xətai rayon icra hakimiyyətinin keçmiş başçısı Razim Məmmədovun əmsi oğludur. Razim Məmmədov dekabrın 13-də Prezident İlham Əliyevin sərəncamı əsasında vəzifəsindən azad olunub. Prezident İlham Əliyev Azərbaycan Respublikasında bir sıra dövlət orqanlarının struktur optimallaşdırılması və idarə edilməsinin təkmilləşdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında fərman imzalayıb. Fərmana əsasən, Bakı şəhərində, habelə asan xidmət mərkəzlərinin yerləşdiyi Azərbaycanın digər inzibati ərazi vahidlərində Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin fəaliyyətinin təmin edilməsi haqqında Prezidentin 2012-ci il 5 sentyabr tarixli fərmanının 5-ci hissəsində nəzərdə tutulan dövlət xidmətləri yalnız asan xidmət mərkəzlərində həyata keçiriləcək. Asan tərəfindən həyata keçiriləcək xidmətlərin siyahısını təqdim edir. Vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı, doğumun qeydə alınması, ölümün qeydə alınması, nigahın qeydə alınması, nigahın pozulmasının qeydə alınması, övladlığa götürmənin qeydə alınması, atalığın müəyyən edilməsinin qeydə alınması,
adın, ata adının və soyadın dəyişdirilməsinin qeydə alınması, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı haqqında şəhadətnamələrin verilməsi, notariat fəaliyyəti, şəxsiyyət vəsiqəsinin verilməsi və dəyişdirilməsi, ümumvətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, məhkumluq barədə arayışın verilməsi, yaşayış yeri üzrə qeydiyyatda olan şəxslər haqqında arayışın verilməsi, daşınmaz əmlakla bağlı əməliyyatların qeydiyyatı, mənzillər üzərində mülkiyyət hüquqlarının ilkin və təkrar dövlət qeydiyyatına alınması barədə çıxarışların, texniki pasportların verilməsi, daşınmaz əmlakın təsvirinə, dövlət qeydiyyatına alınmış hüquqlara və onların məhdudlaşdırılmasına dair dövlət reyestrindən arayışların verilməsi, fərdi yaşayış evləri üzərində mülkiyyət hüquqlarının təkrar dövlət qeydiyyatına alınması barədə çıxarışların, texniki pasportların verilməsi, torpaq üzərində mülkiyyət hüquqlarının təkrar dövlət qeydiyyatına alınması barədə çıxarışın, həmin torpaq sahəsinin planının və ölçüsünün verilməsi, kommersiya hüquqi şəxslərin və vergi ödəyicilərinin qeydiyyatı, hüquqi və fiziki şəxsləri arxiv araşlarının, arxiv sənədlərindən çıxarışların, arxiv sənədlərinin təsdiq olunmuş surətlərinin verilməsi, gömrük bəyannamələrinin gömrüyü rəsmiləşdirilmələri üçün sənədlərin qəbulu, əcnəblərə və vətəndaşlığı olmayan şəxslərə Azərbaycan Respublikasının ərazisində müvəqqəti və daimi yaşamaq üçün icazələrin, habelə haqqı ödənilən əmək fəaliyyətini həyata keçirmələri üçün iş icazələrinin verilməsi, şəxsin Azərbaycan Respublikasının vətəndaşlığına mənsubiyyətinin müəyyənləşdirilməsi ilə bağlı sorğuların qəbulu və cavablandırılması, əcnəblərin və vətəndaşlığı olmayan şəxslərin Azərbaycan Respublikasında olduğu yer üzrə qeydiyyat alınması, torpaq kadastrı məlumatları barədə arayışların verilməsi, əmək pensiyalarının təyin edilməsi, dövlət orqanlarının göstərdikləri bütün xidmətlər üzrə informasiya xidmətinin həyata keçirilməsi, hərbi qeydiyyatla bağlı, yaşayış yeri üzrə qeydiyyata alındığı və ya qeydiyyatdan çıxdığı hallarda çağırışçıların və hərbi vəzifəli vətəndaşların hərbi qeydiyyata alınması və hərbi qeydiyyatdan çıxarılması, vətəndaşın hərbi qeydiyyatda olmasına dair arayışın verilməsi, vətəndaşa müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət verildiyinə dair arayışın verilməsi, həqiqi hərbi xidmət keçmiş şəxslərə hərbi xidmət keçmə haqqında arayışın verilməsi, vətəndaşın müddətli həqiqi hərbi xidmətə göndərildiyinə dair arayışın verilməsi, xaricdə istifadə üçün nəzərdə tutulan sənədlərə dair Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi tərəfindən apostil verilməsi üçün sənədlərin qəbulu, qida təhlükəsizliyi ilə bağlı əməliyyatların qeydiyyatı, qida məhsulları sahəsində fəaliyyət göstərən subyektlərin qida təhlükəsizliyi qeydiyyatına alınması və müvafiq dövlət reyestrindən çıxarışın verilməsi, qeydiyyata alınmış subyektlərin reyestr məlumatlarında dəyişiklik edilməsi, qida təhlükəsizliyi sertifikatının verilməsi, Avropa İttifaqının yeyinti məhsullarının idxalı ilə bağlı tələblərinin icrasını həyata keçirmək məqsədi ilə həmin ölkələrə yeyinti məhsullarının ixracı ilə məşğul olan istehsal və emal müəssisələrinə müvafiq sənədlərin verilməsi, sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi üçün tələb olunan xüsusi razılıq, lisenziya verilməsi. Bu xidmətlər yalnız asan xidmət mərkəzləri tərəfindən həyata keçiriləcək.